Salam əziz izləyicilər, yeni bir video ilə qarşınızdayım. Artıq heç bir yana ateş etmədən tək düymə ilə hərəkət etdirməyi sizə öyrətəcəm. Bunu qaplarda da uygulamaq olar. Bu videoya çoxlu yorum gəlsə, istək olsa, ayarı qaplarda da göstərəcəm sizlərə. Mən hələlik maşında göstərəcəm. Baxın dostlar. Gördünüz, maşın hərəkət edir. Bax, bu şəkildədir. İndi isə mən sizə bunun ayarlarını göstərəcəm. Videoya keçid alaq dostlar. Bu cihazı işlətmək üçün dostlar bizə ilk öncə hərəkət edən bir nesne lazımdır. Mən onu maşın olaraq seçəcəm sizlər üçün. Bir dənə bundan seçək. Bunu belə qoyaq bura dostlar. Bu şəkildə etkinləşdirilmiş cihaza dönüşdürüb ayarlarına giriş edirik. Bunlar çox rahat bir şeylərdir. Burada bunu bağlı edirsiniz dostlar. Bu 25'i 0 eləmək lazımdır. Bunu mənfi olaraq seçək ki, bu irəliyə geçsin. Çünki müsbət olsa, yəni bu şəkildə olsa, bu maşın daldalı gedəcək. Ona görə bu şəkildə qalsın. Buradan bunu neçə saniyədə getməyin ayarlamaq lazımdır. 15 saniyə deyək buna. Döngü olsun. Və burada, yəni biz komut vermədən hərəkət etməyini qarşısını almaq üçün bunu bağlı eləmək lazımdır. Bunun bu ayarları hazırdır. İndi isə gəldik dostlar butona. Bunu hara qoyacağınızı yadınızda saxlamalısınız dostlar. Çünki xəritənin hər yerində çıxmır. Mən məsəl üçün deyək ki, bu stolbanın yanına qoyuram. Bunu çox məqsəddə istifadə eləmək olar. Mən sizə deyim. Bu yəni ki, oyundakı düşüncəyə görədir. Giriş eləyək. Burada tur ayarları var. İstədiyiniz kimi seçə bilərsiniz. Yəni bu şəkilləri. Səs məsəl üçün istədiyiniz səsi qoya bilərsiniz. Mən məsəl üçün bir dənə ıslık koyuram. Məsələn, avtobus durağı kimi istifadə eləmək olar. Simge də seçə bilərsiniz. Məsələn, bu olsun simgesi. Bu şəkildə bunları da ürəyiniz istəsə doldura bilərsiniz. Yəni ki, yanına gələndə metin yazılsın deyə. Məsələn, buna deyək. Tasarımcı deyək. Buna da mahir yazdıq. Bu şəkildədir. Burada da bunu yaddaşa verdikdən sonra ayarlarına gəlirik. Etkinləşdirilməyə başlamağı. Yəni, bunu bastığımızda hərəkətə başlasın deyə etkinləşdirilmiş nəsləni çeviririk. Və hərəkətə başla. Yaddaşa verdik dostlar. Bu hazırdır. İndi isə başlayaq. Görürsünüz dostlar. Bax, ekranda ikonu bəlirdi. Bunu bir dənə tıxlayırsınız. Hazırdır. Maşında gedir. Yəni bu şəkildə ayarlamaq olar. Bunu çox məqsəddə istifadə edə bilərsiniz. İnanıram ki, bu video sizin xoşunuza gələr. Əgər xoşunuza getdisə dostlar, videomuzu bəyənib paylaşmağı unutmayın. Görüşərik.